İskəndərova Qəmər Muxtar qızı. Mən 934-cü ildə Xanabad kəndində dünyaya gəlmişəm. Oxumuşam. O vaxtda da bizim Xanabadda məktəb 7-lik idi. 7-ci sinif, 10-cu sinif, 9-cu sinif. O vaxt 11 zad yox idi. Oxuduq, institut qurtardım. Xanabadda müəllimlik fəaliyyətinə başladım. 51-ci ildə. 51-də müəllim başladım. Nəysə, sonra 54-də Xanabadda müəllim işləyirdim. Sonra 56-da Mingəçevirə gəldim. Mingəçevirə gəldim. Burada o vaxtı 2 nömrəli məktəb, burada yaxında. 2 nömrəli məktəbdə Baxşar müəllim var idi, müdir idi. Mənim müvəqqəti ora dillər ixtisasına, ədəbiyyat Azərbaycan dili olmasına baxmayaraq, ixtisasına görə yer yoxdur. Məni ora İbtidai sinif müəllimi götürdülər, 2 nömrədə. İşlədim. Sonra hökumətin qərarı oldu. Kimin diplomunda nə yazılıbsa elə işləməlidir. Mən keçirdilər məni Azərbaycan dili, ədəbiyyat müəllimi, öz ixtisasıma görə. Keçirdilər ora. Orada bir müddət işlədim. O vaxtda da indiki bazarın yanında olan məktəb 6 nömrəli məktəb, 1 nömrəli idi. Mən orada fəaliyyətə başladım. Ondan sonra daha İbtidai sinif müəllimi işləmədim, fənn müəllimi işlədim. O vaxtdan 11-ci ilə kimi Azərbaycan dili və ədəbiyyatı müəllimi işləmişəm. Bir nəfər ya valideyn, ya şagird məndən narazı olmuyor. Mən uşaqlara 90'ları olur. Söz demək istəyəndə üzlərinə belə baxmışam, o dəqiqə ayağa qalxırdılar. O qədər mənə hörmətli. Mən də onlara balam kimi. İndi əgər siz bir elan versəniz ki, Mingəçevirdə Qəmər müəllimənin tələbələri yığılsın, daha doğrusu şagirdləri yığılsın. Filan yerə görə nə qədər yığılar, qalanlar, sağ qalanlar. Amma dünyasını dəyişənlər də var. Nəysə, o vaxtdan işlədim, sonra sahib müəllim dedi, Qəmər müəllim, daha saxlaya bilmirəm. Çünki mənim xətrimə çox istəyirdi o. Mən işləməyimə xitam verildi. 56 il pedaqoji fəaliyyətiniz var. İndi nə deyim, nə sual versin? Mən açığını deyirəm. Minayə müəllimə var idi. Var yenə. Qızı da Nailə müəllimə. Nailə bizim gəldi, direktorumuz oldu məktəbdə. Hörmətli yoldaş oldu. Mən çıxandan sonra, o pensiya mən göndərəndən sonra, o qızını bir direktor kimi anası göndərmişdi bura. Yəni ilə gələn müəllimin adı nə idi? Səbuhi idi deyəsən. Bura gəldilər, bura danışdırdılar, nə bilim, yazdılar, nələr. Bir sözdən o günü fikirləşirəm ki, bu qədər işləmişəm, tərtiflərim var. Özümün də tərtiflərim var. Lazım olsa göstərə bilərəm. Nailə demişdi ki, belə daha neçəsi gedibdi. Mən demişdi ki, Minayə müəllimə, onlara sən bəndə olmasan, get. Gəldi burada, belə sən kimi danışdırdılar, nə yazdılar. Darmadılar. O gün fikirləşirəm ki, ay Allah, bu qədər işləmişik, tərtib olunmuşuq, valideyn razılıqları olub. Narazılıq olmuyor. Axırda da bilmədiyim, ağlıma gəlmədiyim işlər başıma gəldi. Oğlumu dənizə, günəşli yatağına öyrətdim.
Müəllimlərə Hı. tövsiyəm odur ki, uşağa deməsinlər 8 martda mənə hədiyyə gətir. Uşağı çox təhqir eləməsinlər. Uşaq müəllimi ana kimi görsün. Məsələn, məni elə görürdülər. Ana kimi mən qəbul edirlərdi. Nöqsanları olanda Elza müəllimə var idi, 7 nömrədə riyaziyyat müəllimi rəhmətə getdi. Mən Azərbaycan dili ədəbiyyat dərsi deyirdim 7 nömrədə, o sinifdə. O riyaziyyatı deyirdi. O Elza müəllimə deyirdi ki, Qəmər müəllim elə bir uşaqları olsun deyir. Yəni, çox istəyirlər o mənada. Məzə müəllim var idi. Ədəbiyyat Azərbaycan dili müəllimi idi, rəhmətli. O dərs keçə bilmirdi sinifdə. Yəni, danışsam çoxdur, o qədər nə gələk, onda 3 gün burada oturasan. Gözüm üstə yerim var. Elə. Xatırlamaq. İndi icra hakimiyyəti var. Bizim icra hakimiyyətinin adı nə idi ya? İlham müəllim. İsmailov müəllimin oğlu mən sinifimdə oxuyurdu. Yaxşı oxuyur. Yəni, onlar hələ icra hakimiyyəti hindi işləyən. Yoldaşı da müəllim idi, o da məktəbdə işləyirdi. Onun oğlu bir ana kimi ona yaxınlaşırdı. Çox belə razı idim. Nə deyim, İndi valla gənc müəllim